Rusiya iqtisadiyyatına təsiri qeyd etdiniz ki, qaçılmazdır. Bəs Rusiyanın əməkdaşlıq etdiyi iqtisadi sahələrdə əməkdaşlıq etdiyi ölkələrin sayı kifayət qədərdir. Onların içərisində Azərbaycan da var. Bu sanksiyalar region ölkələrinə necə təsir edəcək? Xüsusilə Azərbaycana təsiri nə olacaq? Valyuta axınının qarşısını ala bilərmi? Azalda bilərmi daha doğrusu? Demək, baxın da, bu Azərbaycanla bilirsiniz ki, biz Rusiyanın sıx əlaqələri olub. Tək Rusiya ilə yox, ümumiyyətlə bizim xoş konsulluq siyasətimiz hər zaman yüksək. Ermənistan istisna olmaqla hər zaman biz regionda, ümumiyyətlə bölgədə hər zaman seçilmişik. Əlbəttə ki, bir şey məqamı da nəzərə almaq lazımdır ki, bizim Rusiyada ən çox xaricdə yaşayan soydaşlarımızın sayı nisbətində ən çox Rusiyada yaşayır və burada kifayət qədər iş adamlarımız var. Müxtəlif sahələrlə məşğul olan insanlarımız var, amma biznes sektorində fəaliyyət göstərən vətəndaşlarımız ən çoxdur. Əlbəttə ki, ilk növbədə Azərbaycanla Rusiya münasibətlərində ən çox təsir edəcək məqam ondan ibarət olacaq ki, orada yaşayan Azərbaycanlıların gəliri dollar ifadəsində şübhəsiz ki azalmış olacaq. Nə qədər ki Rusiya rublu dəyərdən düşür, bir o qədər bizim vətəndaşlarımızın, bir soydaşlarımızın daha doğrusu qazancı dollar ifadəsində, dönərli valyuta ifadəsində azalır və o cümlədən də onların Azərbaycana, qohumlarına, əzizlərinə və digər işlərlə bağlı köçürmələrində bu rəqəmsal olaraq mənfi ifadə olunacaqdır. Digər məsələ, siz bilirsiniz ki, Azərbaycan qeyri-neft sektoru üzrə Rusiyanın, belə deyək, Rusiya bizim üçün strateji bir partnerdir. Yəni, bugün bizim kənd təsərrüfatı sektorumuzun əsas hissəsi məhz Rusiya ixrac olunur. Beləliklə də, bugünlərin bizim sahibkarlar ixrac etdiyi məhsulun geri dönərli valyuta şəklində qaytarılmasında da problemlərlə üzləşəcəklər. Yəni, bir gün nəzərdə tutduqları gəlirdən mərhum ola bilərlər. Hətta bəzi, əgər Rusiya rublunun ucuzlaşmasının qarşısı alınmasa, şübhəsiz ki, hətta belə deyək, maya dəyəri belə gündəmə gələ bilər. Çünki məhsulun yerli insanlara, belə deyək, cəmaata satışında biz valyutaya uyğun bahalaşdıra bilmərik məhsulların qiymətini. Beləliklə də, əlbəttə ki, sahibkarlar belə bir problemlərlə üzləşə bilərlər. Ona görə də daha çox diqqətdə saxlamaları, tez xarab olan məhsulların operativ rejimində yeri gəlsə, bizdə bu da Azərbaycanda kifayət qədər emal məntəqələri var. Hətta emal məntəqələri vasitəsilə konservləşdirmə mərhələsinə çatdırmaqla bu yolla da uzaqlaşmaq olar, yəni bəladan. Digər məsələ də ki, bilirsiniz ki, dövlətlər arası müqavilələrdir. Burada biz Rusiya Azərbaycan üçün, Azərbaycan da Rusiya üçün ən azından bizim 2020-ci ilin statistik göstəricilərində ticarət dövrəni 2 milyarddan yüksəkdir və əlbəttə ki, Azərbaycanın təxminən 700 milyona can ixrac potensialı 2020-ci ildə məhz Rusiya istiqamətində həyata keçirilmişdir. Əlbəttə ki, burada diqqətli olmaq lazımdır, nəzərə almaq lazımdır ki, sanksiyalar dolayı yolla bizim də şirkətlərə şamil oluna bilər. Burada əlbəttə ki, bir var qida, ərzaq məhsulları ilə bağlı hər hansısa bir sövdələşmə. Digər tərəfdən bilirsiniz ki, ikili standartlarda tətbiq oluna bilən məhsullar, yəni ki, hər hansısa bir Rusiyanın strateji mövqeyini möhkəmləndirmə istiqamətində istifadə oluna bilən məhsullarda biz daha diqqətli olmalıyıq.